Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Respublika qayı yolunun üstündən, sentral nebinə gedən yolun üstündə, yoldan 100-150 metr məsafədə, məktəbdən 100 metr məsafədə, 2.1 sotun içində 3 geniş otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, allı ev olmayanlara ev qismət eləsin, buyurun, baxın. Sona qədər izləyin ki, ev haqqında sizə nəzərdə məlumatları verim. Hörmətli izləyicilər, nəzərdə çatdırıram. Bunu ev sahibi satmaq üçün inşa elətdirib. Amma tam standartlara uyğun, evin fundamenti, kəməri tam standartlara uyğun inşa olunub, kəmərdə vurulub. Demək, hörmətli izləyicilər, fundamenti də vurulub. Bura zilzəmi hissəsidir, quru yerdə yerləşir, nəmişli olmayan ərazidir. Gördüyünüz kimi alt hissəsi qurudur. Evin demək olar sağ-sol hissələrinə keçmək mümkündür. Hər tərəfi demək olar açıqdır, hörmətli izləyicilər. Havalanmaya uyğun olan bir evdir. 3 otaqlıdır, geniş otaqlıdır. Gördüyünüz kimi ətraflı həyət yəni sahəsini çəkirəm. Evin də bura 2 maşınlıq həyəti var. Bura giriş darvazasıdır. Evin sol tərəfində yenə açıqdır. Yəni, burasında da əlavə boş torpaq ərazisi var. Burada həyətdə santral qopşağı yaratmaq üçün bir də kombi qoymaq üçün bir balaca bir tikilidir. Gördüyünüz kimi, bax, burada həm kombi qoyulacaq, həm də hamam, santral qopşağı nəsə yaratmaq mümkündür. Hörmətli izləyicilər, buradan da birbaşa məktəbə getmək üçün bir əlavə qapı qoyulub, arxa tərəfə çıxmaq üçün yolda arxası da demək olar. Arxaya çıxmaq üçün, məktəbə rahat getmək üçün 100 metrli məsafədə yerləşir məktəbdə. Qalxırıq buradan yuxarı. Hörmətli izləyicilər, yenə qeyd edirəm, hörmətli izləyicilər, bu ev satılmaq üçün də tikilsə də tam standartlara uyğun. Fundamenti 40-ın 40-a, kəməri 40-ın 20-yə tökülüb. Ev tam standartlara uyğun inşa olunub. Gördüyünüz kimi bura dəhliz hissəsidir. Yola yaxın ərazidə, məktəbə yaxın ərazidə yerləşir. Buradan daxil oluruq evin içinə, dəhlizə. Sol tərəfdə burada geniş mətbəx. 16 kvadratlı geniş mətbəx, hörmətli izləyicilər. Gördüyünüz kimi, bax bura mətbəx hissəsidir. Mətbəx 16 kvadratdır. Sağ tərəfdə burada, hörmətli izləyicilər, zaldır. Qonaq otağı. Gördünüz kimi, bax. Bu da 4-ün 6-ya, 24 kvadrat. Qonaq otağıdır. Solda 16-18 kvadratlıq bir yenə də bir yataq otağıdır. Geniş yataq otaqlardır. Gördünüz kimi, pəncərələr də tam işıqlı, havalanmaya uyğun. Burada da yenə bir hörmətli izləyicilər, 16 kvadratlıq yenə də bir yataq otağıdır. Gördünüz ki, bunun da pəncərəsindən tam evin içinə işıq düşür. Hörmətli izləyicilər, ətrafı nə var, hamısını çəkdim. Gördünüz kimi, kombi sistemlərdə çəkilib, amma aksesuarları danışıqlardan asıldı, hörmətli izləyicilər. Bunu da nəzərdə çatdırım. Burada hamam hissəsidir, sanuzeldir. Yəni, santral qopşağı ilə hamam ikisi bir yerdədir. Aksesuarlarda qiymətin danışıqından asılıdır. Hörmətli izləyicilər, YouTube-da seç, al, əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var, oraya daxil olursunuz. Orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasın. Kimlərsə evin satmaq istəyirsiniz, 055-389-38-08 nömrəsi ilə əlavə saxlayın. Evlərin satılmağına köməkliyi göstərə bilərik. Hörmətli izləyicilər, əlavə edin İnstagram səhifəmiz və TikTok səhifəmiz sesal alxat əmlak.bir səhifəsini takib edərək orada da evləri izləyə bilərsiniz. Bir evin start qiyməti, yenə qeyd edirəm, məktəbə, yola yaxın yerdə, marşura yaxın yerdə 84.000 start qiymətdir. Real alıcı olsa endirim olacaq. Birbaşa sahibinə görüşəcəksiniz, sahibinə danışacaqsınız qiymətlərdə. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim asa Allah xeyrin versin. Amin.